Şu əhlini burun-buruna gətirən səbəb nə oldu? Qurban olduğum sizin acığınıza məni aparmır. Qanım qaraldı. Bu çox kəskin ağrılar olur. Heç kim istəmir, ölsün. Birinin dediyini digəri eşitmək istəmədi. Müğənnilər eşitmişəm, ayağa qalxıb. Axırıncı dəfə olsun. Oğlan evində toydu, qız evinin xəbəri yoxdur. Dava eləmişik, söhbətimiz olub öz aramızda. O belə bir ağırdadır ki, hər şey eləyə bilər. Paparatsımız görəsən nələr çəkdi? 33 suala, düz 3 dəqiqəyə görəsən cavab verə biləcəyimi? Elton məşhur xanımla sevgi yaşayıb. Yoxu, çoxdan olub o. Bütün bunlar 25 noyabr saat 13:15-də Atılma Qazin onlarla da.